Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün istərdim sizə bu gözəl cins haqqında danışıb bir neçə məlumatı vermək. Vištinis cinsi adlanır bu cins. Deməli bu cinsi Latviya, Litva və Estoniyada yaradıblar, yəni 3 ölkə birləşərək bu cinsi yaradıqlar. Deməli əziz izləyicilər, bunlar bizim yeri qazlarımızdan görünüşdə heç də fərqlənmir. Yəni bax gördüyünüz kimi belə qazlardır. Sadəcə bunlarda deməli əziz izləyicilər rəngləri ağ rəngdə olur və qanadları biraz belə sarıya çalan, boza çalan rəngdə olur. Deməli bunların əziz izləyicilər qız fərələri hər hansı 5 kiloya kimi ət verir. Erkəkləri isə 6 kiloya kimi ət verir. Yumurtda vermi isə bunlarda 310-cu günündə başlayır. Yəni 8-ci 9-cu ayını keçəndən sonra başlayır yumurtada verimi isə bunlarda 20-dən 30-a kimi olur və hər yumurtdanın qramı 180 qram olur. Yumurtdadan balanın çıxmağı isə, yəni yumurtalar mayalı olması isə 65% olur. Yəni əgər 20-30-dan hardasa 15-i 20-si belə çıxacaqdır. Yəni 30 yumurtadan 20-si, 15-i 20-si, 20 yumurtadan ə, hardasa 10-u, maksimum 5-i belə çıxa bilər. Ə, yəni bunlar ə, ə təki vermi biraz belə deyərdim, fərqlənir. Yəni bizim yeyri qazlarımızdan həmçinin də yumurtada vermi biraz bunlarda çox olur 20-30. Və bulqazlar özləri də yəni kürt yatıb bala çıxardılar, yəni bizim yeyri qazlarımız kimi. İndi o kimə belə deyərdim məsləhətdisə, çünki Ə, çox adam o linda qurban qazlarının ətini xoşlamır, yeri qazlarının ətini xoşlayır. Bunlar da isə yerlilərdən elə-elə fərqləmir, həmçinin də çox yumurtda verir. Yəni xarici ölkəlilə yolunu düşəndə Rusiyada da bu qazlardan var. Yumurtdasını və yaxud balasını gətirib belə həyatında artıra bilər özü üçün ə, yəni 7 hə, qazdarımız kimi həm özü kürt yatacaq, çıxardacaq, həm çox yumurtda verəcək. Yarısını altına qoyanda, yarısını inkubatora qoya bilərsiz. Həm də bunların əti o Linda Kuban kimi olmur. Yəni daha da dadlı olur. Bax belə əzizləyicə, bu gün də istədim bir balaca bu gazlar haqqında danışıb, Vişdines qazları haqqında danışıp məlumat vermək. Nə qaranlıq qaldısa, axırıncı kommentariyalardan yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağam ki, quşsuluqla bağlı sizin suallara cavab verəm və azdolsa sizə kömək elməyə uzadam. Yenə də hər kəsə təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuza like qoymağı unutmayın. Sağ olun əziz izləyicilər, gələn videolarda görüşmək ümidi ilə sizdən ayrıram. Sağ olun, salamat qalın.